Yəqin Mehman Səlimovu tanıyırdınız. Mehman Səlimov Müdafiə Nazirinin sabiq müavinidir. Bugün vəfat edibdir. O barədə danışmaq istəyirəm. Tanınmış Polkovnik Müdafiə Nazirinin sabiq müavini haqq dünyasına qovuşdu. Tanımış hərbçi, Polkovnik Azərbaycan Müdafiə Nazirinin siyasi və ictimai işlər üzrə sabiq müavini 1995-99-cu illərdən Mehman Səlimov bugün səhər saatlarında Ağ Dünyasına qovuşub Polkovnikin Gəncə şəhərindəki mərkəzi klinikada ağır pnevmoniya xəstəliyindən sonra ürək çatışmazlığından vəfat etdiyi bildirilir. Demək, mərhumun oğlu Fərhad Səlimov bu arada moderatoraza məlumat verib. Polkovnik Mehman Səlimov 91-ci ildən başlayaraq Azərbaycan Milli Ordusunun quruculuğunda faal iştirak edən hərbçilərimizdən olubdur. O, Azərbaycan əskərinin ilk hərbi andının müəlliflərindən biridir. Demək, 1955-ci il avqustun 12-də Gürcüstan SSR-nin Dumanis rayonunun Qızıl Kilsə kəndində anadan olub. Ve aziz avtobiografiyası ile bağlı aziz dostlar 1994-cü ildə Azərbaycan Respublikası 3-cü prezidenti Heydər Əliyevin fərmanı ilə Azərbaycan bayrağı orderi ilə təltif olunub. Bu arada demək moderator az saytı məlumat verir. Allah rəhmət eləsin. Və növbəti bir xəbərimiz var dostlar. Əziz Orucov Kanal 13-ün rəhbərinə yeni ittiham irəli sürüldü. Kanal 13 internet televiziyasının rəhbəri Əziz Orucova qarşı Cinayət Məcəlləsinin 206.3.2-ci qaçaqmalçılıq qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən törədildikdə maddəsi ilə yeni ittiham irəli sürülüb. Bu barədə onun həyat yoldaşı Lamiyə Çerpanova məlumat yayıb. Qeyd edək ki, Kanal 13 internet televiziyasının rəhbəri Əziz Orucovun barəsində 28 noyabrda 3 aylıq həbs qəti imkan tədbiri seçilib. O, buna qədər Cinayət Məcəlləsinin 188.2-ci mülkiyyət istifadə və ya icara hüququ olmadan torpaq sahəsi üzərində öz başına tikinti və quraşdırma işləri aparma maddəsi ilə ittiham olunurdu. Digər bir xəbər var, dəyərli izləyicilər, hərbi texnika ilə bağlı bunu yayanların diqqətinə. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Şəxsi Heyətinin hərbi silah, sursat və ya hərbi texnikanın hərəkəti yaxud diskalasiyası haqqında məlumatlar yaymağa görə cinayət məsuliyyəti müəyyənləşir. Bununla bağlı Cinayət Məcəlləsinə dəyişiklik layihəsi parlamentin bugün keçirilən plenar iclasında birinci oxunuşda müzakirəyə çıxarılır. Dəyişikliklə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Şəxsi Heyətinin hərbi silah, sursat və ya hərbi texnikasının hərəkəti yaxud diskolasiyası haqqında məlumatları yayma, müharibə vaxtı və ya döyüş şəraitində törədildikdə bu məcəllərin 274, 276 və 284-cü maddələrində nəzərdə tutulmuş əməllərin əlamət olmaqla 3 ildən 6 ilə dək müddəti azadlıqdan məhrum etməklə cəzalandırılacaq. Eyni əməllərdə ağır nəticələrə səbəb olduqda isə 5 ildən 8 ilə dək müddətini azalıqdan məhrum etməklə cəzalandırılacaq. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Şəxsi Heyətinin hərbi silah, sursat və hərbi texnikasının hərəkəti yaxud diskalasiyası haqqında dövlət orqanları tərəfindən ictimaiyyata açıqlanan məlumatların yayılması hallarına bu məcəlləsinin bu məcəllənin 284 və 2-ci maddəsi şamil edilməyəcək. İnzibati xətalar məcəlləsinə təklif olunan dəyişikliklər isə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Şəxsi Heyətinin hərbi silah sursat və ya hərbi texnikasının hərəkət yaxud diskalasiyası haqqında məlumatların mediada, o cümlədən internet informasiya ehtiyatlarında və informasiya telekommunikasiya şəbəkəsində hərbi qruplar və ya toplanışa çağırılmış hərbi vəzifəlilər tərəfindən yayılmasına görə 10 gündən bir aydakı müddətdə inzibati həbs cəzası tətbiq olacaq.
Azərbaycan Respublikası Silahlı Qüvvələri şəxsiyyətinin hərbi silah susatı və ya hərbi texnikasının hərəkəti yaxud diskalasiyası haqqında dövlət orqanları tərəfindən istimaiyyətə açıqlanan məlumatların yayılması hallarına bu məcəllərin 614-1 maddəsi demək qüvvəsi şamil edəcək. Məsələlərə dəyişikliyi səs verməyə qoyularaq birinci oxunuşda qəbul olunub. Davam edirəm, əziz tamaşaçılar, dəyərli izləyicilər. Bugün Milli Məclisin plenar iclasında çox maraqlı məsələlər müzakirə olunubdur. Deputatlardan açıqlamalar var. Görək deputatlar nə danışıb. Siyavuş Novruzovdan maraqlı açıqlama var. Əziz dostlar, dəyərli tamaşaçılar. Əziz dostlar, seçkilərlə bağlı bir xəbər var. Onu diqqətinizə çatdıraq. Ondan sonra yəqin ki, müzakirələr çox olacaq. Və o müzakirələrdə birgə iştirakınızı xahiş edirəm.